Hə, buyurun. Həkim, çox Hə. Allah köməyiniz olsun. Minnətdarlığımı bilmirəm hansı səviyyədə sizə bildirim ki, təzə doğulan bir insan kimiyəm hal-hazırda. Maşallah. Elə bil ki, dünya indi gəlmişəm. O sizin yanınıza gələndə mən özüm öz bədənimdə olan Aha. ağrını, narahatçılığı hiss eləyirdim. Aha. Gəldim bütün o vəziyyətləri də sizə elan elədim. Yəni indi tam bambaşqa bir, Bambaşqa. yüksək bir ab-havadayam, yüksək bir vəziyyətdəyəm. Allah köməyiniz olsun. Maşallah, Göydə Allah, yerdə də sizin kimi insanlara Allah var eləsin. Sağ olun, çox sağ olun. Allah razı Allah olsun. nətər- Yəni müalicəmizdən razısınız. Bəli, çox razıyam. Hə, maşallah. Yəni qayğımız bir insan kimi əsl İslam övladına Bravo, layiq xüsusiyyətləri siz bu neçə Ekrana- saat görüşümüzdə mən hiss elədim. Allah razı olsun. Sağ olun. Haqq Sağ olun. yolunda, iman yolundasınız. Allah razı olsun. Sağ olun. Allah köməyiniz olsun. Sağ olun. Sağ olun. Sizinlə bərabər. Bir də eşitdim ki, belə ilk tanışlığımızdır inşallah ancaq Zakir dayı. Ancaq maşallah siz də yəni imanlı insansınız. Həm də Bəli. Nə bilim valla yəni mənəviyyatca zənginsiniz, şeiriyyatı, ədəbiyyatçısınız həm də. Şeiriyyatı çox Bu bala elə sevirsiniz. olmalıdır. Yaraşmayır sünyi bəzək, Aha. nəzərli nəzibalıyam. Bəli. Ləkə götürməyir ürək, çünki əsl qubalıyam. Maşallah. Nənəm babam səda salıb, Aha. tutu bikə fətalıyam. Aha. Sizdən də yadigar qalıb, nəvənizəm qubalıyam. Aynen. O dağ çapan Fərhadla mən 1.51 obalıyam. Fəxr Maşallah. edirəm bu adla mən, çünki əsl qubalıyam. Maşallah. Nə gözəl yaz. Sən özün yazmısan. Yo, atam rəhmətli. Hə, atan Allah rəhmət etsin. Allah cəm ölənlərimizə Allah rəhmət rəhmət etsin. eləsin. Allah rəhmət Qalanlara etsin. Allah can Amin, sağlığı, amin. uzun ömür, Amin, amin. sağlam həyat qismət Amin, eləsin. amin. Amin.